Öz övladlarından əl çəkmə ki, anan yaşadığı həyatı sən də yaşayasan. Düzdür, anan hardasa, yəni həyat bumerangdır da. Həzrəti Peyğəmbər əleyhissalam buyurur ki, narahat olma, etdiklərini çəkməsən, yaşamasan həyatdan getməyərsən. Pis də olsa, yaxşı da olsa. Məsələ bundadır ki, insanlar, yəni təbiidir, bəli, hər bir dünyaya yəni, mövzumuz uşaq ana gətirən, mövzusu deyil, ha. Dünyaya hər uşaq gətirən ana deyil. Mən bir haşiyə çıxım, dünən, yox, sıra günüm bir xəstəxanaların birindəydim. Allah bütün analara can sağlığı versin. Onu həkimə aparmışdım, onu da fürsətdən istifadə edim. Bugün də mənim anamın 70 illik günü idi. Bugün. Ay nə gözəl, əllərindən öpürük anamızı. Allah razı olsun. Belə buradan da təbrik edirəm anamı. Söz Biz də gəlişi təbrik edirik. Fikrimdə yox idi. Ürəkdən. Allah razı olsun. Aparmışdım müayinə üçün. Mən orada növbə gözləyirdim. Gördüm bir gənc gəlin, yəni olardı maksimum 25 yaşı olardı. O cəmaatın içində öz uşağı ilə o qədər çirkin rəftar elədi. Mən utandım şəxsən. O da anadır. Onun yanında uşaq var. Düzdür, uşaq dəcəl ola bilər. Bu normaldır da. Uşağın adına uşaq deyərlər. Bu normaldır. Anasının sumqasından telefon götürdü, neynədi, neynədi. Amma o ona elə bir müraciətlə, elə bir forma ilə uşaqla rəftar edir ki, o uşağın axırı nə olacaq? O anaya qarşı çıxanlardan olacaq. Amma biz hər bir ananın qarşısında baş əyirik ki, onlar həqiqətən anadır. Hacı Vahimin anasının qarşısında baş əyirik, əllərindən öpürük, ad gününü təbrik eləyirik. İcazə versəm o gül yanağından da öpərdik. Bayramı bugün təbrik olsun. Bilirik ki, bu özəl gün, şad gün, ad günü hər bir kəsin həyatında bu 365 gün içində bir gün onun özəl bayramıdır. Bugün də bizim əziz qardaşımızı dünyaya gətirən o gözəl anamızın bayramıdır. Ana əllərindən öpürük, təbrik edirik. Buyurun. Nurana xanım, hər kəs ana